Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili vəzifəsində səlahiyyətlərimi şərəf və ləyaqətlə yerinə yetirəcəyimə, Azərbaycan Respublikası Konstitusiyasına və qanunlarına əməl edəcəyimə, müstəqil və qərəzsiz fəaliyyət göstərəcəyimə and içirəm. Milli Məclisin bugünkü iclasında Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili vəzifəsinə namizədlərin məsələsinə baxılıb. Qeyd edək ki, bu vəzifəyə Bakı Apellyasiya Məhkəməsinin hakimi Kəmalə Abıyeva, Ali Məhkəmənin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Kəmalə Əliyeva və Konstitusiya Məhkəməsi aparat rəhbərinin müavini Səbinə Əliyevanın namizədliyi irəli sürülmüşdü. Səsvermə nəticəsində Səbinə Əliyeva Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili seçilib. Belə ki, iclasda iştirak edən deputatlardan 104 nəfəri onun ombudsman olmasının lehinə səs verib. Cəmi bir deputat əleyhinə səs verib. Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili vəzifəsində səlahiyyətlərimi şərəf və ləyaqətlə yerinə yetirəcəyimə, Azərbaycan Respublikası Konstitusiyasına və qanunlarına əməl edəcəyimə, müstəqil və qərəzsiz fəaliyyət göstərəcəyimə and içirəm. Hörmətli sədr, hörmətli millət vəkilləri, Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili vəzifəsinə seçilmək mənim üçün böyük şərəfdir. Bununla əlaqədar mənə yüksək etimad göstərib, bu vəzifəyə namizədliyimi Azərbaycan Respublikasının Milli Məclisinə təqdim etdiyinə görə Azərbaycan Respublikasının Prezidenti Zat Ələri Cənab İlham Əliyevə öz dərin minnətdarlığımı bildirirəm. Xatırladaq ki, bundan öncə Azərbaycanın insan hüquqları üzrə müvəkkili Elmira Süleymanovaydı. O, 2002-ci ildən ombudsman idi. Onun səlahiyyət müddəti 2017-ci il martın 5-də bitib. Yeni ombudsman Səbinə Əliyevanın qısa tərcüməyi halını təqdim edirik. Səbinə Yaşar Qızəliyeva 7 may 1980-ci ildə doğulub. İxtisasca hüquqşünasdır. Əliyeva hüquq üzrə fəlsəfə doktoru elmi dərəcəsinə malikdir. O, dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif olunub. Üçüncü dərəcə dövlət müşaviridir. Bundan öncə Konstitusiya Məhkəməsi aparatının rəhbərinin müavini vəzifəsini tutub. Səbinə Əliyeva Milli Məclisin deputatı Siyavuş Novruzovun həyat yoldaşıdır. O, Milli Məclisin sabiq vice-spikeri, Azərbaycanın Çindəki keçmiş səfiri Yaşar Əliyevin qızıdır. Ailəlidir, iki övladı var.